Herkese selam. Bu videomda toxadın vurqulara ayrılmasının sonuncu mövzusu olan vurqulara ayrılma üsulunu ifadelerin ədədi qiymətinin hesablanması mövzusunun izahını verəcəyim. Birinci sualda izahımıza başlayaq. 82'nin kvadratı minus 18'in kvadratı bölünsün. 51'in kvadratı minus 49'in kvadratı ifadelerin qiymətini hesablayın. Surati yazıram ki, 82 minus 18 vurulsun 82 plus 18 kimi bölünsün. Məxrəc 51 minus 49, 51 plus 49 kimi. Bunlar bir-birinə ixtisaqlıdır, çünki ifadələrin qiyməti 100'ə bərabərdir. 82'dən deməli, 18 çıxsam 64, bölünsün 51'dən 49 çıxsam 2, o da bərabərdir 32. Bir doğru cavab olur C variantı. Üçüncü sual, 1012 minus 4 bölünsün 1012 plus 4. Müxtəsər vurma düşürü kimi yazdım, tətbiq etdim. 1016 vurulsun 1008 bölünsün 508. Bunlar ixtisar gedir. 2 qalır, bərabər 2016. Doğru cavab olur 3, Y variantı. Davam edək 5-ci sual. İfadənin qiymətini hesablamaq tələb olunur. Sürəti açıram. 0,3 minus 1,3, 0,3 plus 1,3. Məxrəc bizə isə 0,3 minus 1,3 mötəcə kvadratını verir. Bu kvadratlar ixtisarı getdi. Bu da qaldı. 1,6 bölünsün mənfi 1, bərabər mənfi 1,6. Doğru cavab olur. Y variantı. 7 nömrəli məsələ. 7 nömrəli məsələdə bunu 2-yə vursam, ki, məxrəc, ortak məxrəc olsun, 144 olsun, onda buranı da bir ikiyə vurum. Yəni, kəsrin sürət və məxrəcini eyni bir ədədə vurduqda və ya böldükdə kəsrin əsas xasiyyəsidir. Qiymət dəyişməz. Ona görə ortak məxrəc kimi olacaq 144, sürət olacaq 43 minus 31-in mötəzə kvadratı. 43-dən 31 çıxarıq. 12 qalar, 12-nin kvadratı 144. 144-ü 144-ə bölərik 1. Doğru cavab oldu 1. Bu da hansı variant? 5 doğru cavab oldu. 5 deyildim. 7. 7 doğru cavab oldu. A variant. Aha, devam edelim. 9 nömrəli məsələ. M minus M bərabərdir 7. M minus K bərabərdir 2 olarsa MK minus NK minus M kvadratı plus M'in ifadəsinin qiymətini hesablayın. Buradan ne inəmək lazımdır? Buradan birincidən K'nı mötəzə kvadratına çıxardıram. M minus N qalır. Minus ikincidən M'i çıxardıram. Bax, buradan M'i çıxardıram. M minus N bərabər. M minus N'i çıxartdı mötəzi xaricə. K minus M qaldı. Bərabər. M minus N 7'ye bərabərdir. Əgər M minus K 2'ye bərabərdirsə, onda K minus N mənfi 2'ye bərabər olacaq. Bərabər mənfi 14. Doğru cavab olur. 9 B variantı. Davam edək 11 nömrəli məsələ ilə. 11 nömrəli məsələdə sürəti vuruqlarına ayırıram. Nə qalar? 24 minus 44, 24'ün kvadratı, üstə gələk, 24'ün kvadratını içəri birbaşa yazıram. 576'dır, üstə gələk, 24 vura 44, üstə gələk, 44'ün kvadratı bölünsün. Axı, bu məxrəsdə də var, elə deyil mi? 576, üstə gələk, 24 vura 44, üstə gələk, 44'ün kvadratı. 44'ün kvadratı. Minus, indi 256 minus 44, 256'dan 44 çıxsaq 212. Vurulsun, 300 bölünsün, 300. Bu 300'lər ixtisar getdi. Bax, bu mötəzlər bir-birindən apardı. Mənfi 20 minus 212 bərabər mənfi 232. 11 doğru cavabı alarıq. D variantı. Davam edək 14 nömrəli məsələ ilə. 14 nömrəli məsələdə x1 minus x2 bərabərdir 3, x1 x2 bərabərdir 4 olarsa ifadənin qiymətini hesablayın. x1-in kubu ilə x2-nin kubunu çıxardıram mötəzə xaricə. Qaldı x1 minus x2 bərabərdir 4 vurulsun. x1 minus x2 3 bərabərdir 12. Yox, kubu. 4'ün kubunu unutdum. Vurulsun 3 bərabər. 64 vurulsun 3 bərabər. 192. 16 nömrəli məsələ. Bax, sürəti əgər mən vuruqlarını ayırsam 14,5 minus 1,8. O da 12,7 eləyər. 12,7 vurulsun. 14,5-in kvadratı. Üstə gələk 1,8-in kvadratı. Üstə gələk 14,5 vurulsun. 1,8 bölünsün. 12,7. Bunlar ixtisar getdi. Düzdür. Minus 14,5-in kvadratı. Minus 1,8-in kvadratı. Bax, bunlar da biri müsbət, biri mənfi ixtisar gedər. Qaldı 14,5 vurulsun. 1,8. O da bərabərdir. 26,1. Belə, doğru cavab oldu. D variantı.
Devam edelim 19 numaralı meseleyle. 19 numaralı mesele de bu tiplerdir. Kublar suratın kublar düsturu kimi yazırım? Açıram. 37 plus 38. Neçeli yer bize? 75 verer mi? Bəli. 75 vurulsun. 37'nin kvadratı. Minus 37 vur 38. Plus 38'in kvadratı. Bölünsün 25. Minus 3 vurulsun. 37 vurak 38. Bu da qaldı 3. Düzdür. Vurub açanda 3 vurak 37'nin kvadratı minus 3, plus 3 vurak 38'in kvadratı. Bak bu 3 vurak minus 3 vurak 37 38 minus 3 vurak 37 vurak 38 bize ne verir? Minus 6. 6 vurulsun, 37 vurulsun, 38. Her tarafta 3'ü mötezi haricinden çıxardıram. Qalacaq necə? 37'nin kvadratı minus 2 vurak 37 vurak 38 plus 38'in kvadratı bərabərdir. Bərabərdir. 3 vurulsun. Bu ifadə bizə 37 minus 38'in və yaxud 38 minus 37'nin fərqi yoxdur. Onsuz da kvadrat olacaq. Mənfi olsa müsbət olsa müsbət olur. Kvadratı 3 deyəkən 1'in kvadratı bərabərdir 3. 19 doğru cevap olur. 3. D variantı. Variant olarak D variantı. Devam edelim 21 nömrəli məsələ. 21 nömrəli məsələnin şərti belədir ki, 2x kvadratı plus a x plus b üçərdəsi x plus 3 vurulsun 2x minus 5 şəklində vuruqlara ayrılmışdırsa a vurulsun b'ni tapın. Onda mən bunu vurub açıram. Baxın, x plus 3 vurulsun 2x minus 5 bərabərdir. 2x kvadratı minus 5x plus 6x minus 15 bərabərdir. 2x kvadratı plus 2x minus 15. Bu belə. Buradan bizə nə soruşur? Baxın, bizdə bu ifadə nəyə bərabərdir? 2x kvadratı plus ax plus b-yə. Bizim burada a-mız, baxın, x-in əmsalı 1-dir. B-miz, sərbəst həddimiz isə mənfi 15-dir. Onda a vuraq b-ni soruşur. Bərabərdir. Mənfi 15 vur 1 bərabərdir. Mənfi 15. Doğru cavab olur. Mənfi 15, 21. C variantı. Devam edək. 23 nömrəli məsələdə. İfadənin qiymətini hesablayın. Neyim? Vurub açıram. 2'ye vurub açanda nə qaldı? 2 tam %45'in kvadratı üstə gələk. 4 tam %55'in kvadratı üstə gələk. 2 vurulsun. 2 tam %45 vurulsun. 4 tam %55. Aha. Düstur. 4 tam %55 plus 2 tam %45'in mötəzə kvadratı. 6-7'nin kvadratı verir bizə. O da bərabərdir. 49. Doğru cavab olur 49. Artıq açıq tipli suallardayıq. 22-yə qədər qapalı idi. İndi açıq suallardayıq. 25 nömrəli məsələ. İfadənin qiymətini hesablayın. Buradan yazıram. Suratı açıram. 15 plus 85 kublar düsturuna əsasən. 15-in kvadratı. 15-in kvadratı neçədir? 225 deməkdir. Minus 15 vuraq 85 plus 85-in kvadratı. Böl. Məxrəc olduğu üçün götürürəm. Məxrəcdə bir işim yoxdur. 85'in kvadratı. Görürüm ki, bunlar eyni faydalıdır. Getdi. 75 minus 25. 75 plus 25. Bölünsün 100. 75'in üstünde 25. 100. Yüzler birbirini silah apardı. Nə qaldı? 15'in üstünde 85 yerində 100. Minus 50. 75'den 25 çıxıram 50. Bərabərdir. 25 doğru cavab olur. 50. Devam edək. Devam edək 27 nömrəli məsələ ilə. İfadənin qiymətini hesablayın. 3'ün üstü 16'ını yaza bilərəm ki, 3'ün üstü 8 minus 1, 3'ün üstü 8 plus 1 şəklində. Bölünsün 820. 820'ni də yazıram. 82 vurak 10 kimi yazın bunu. 82 vurak 10. Vurulsun 9 üstü 4. Baxın 9 üstü 4. 3'ün kvadratı üstü 4 deməkdir 9. O da bərabər 3'ün üstü 8. Deməli mən bunu yaza bilərəm ki 3'ün üstü 8 plus 1 kimi. Bunlar bir-birindən ixtisar getdi. 3'ün üstü 8. Bunu da sadə, yəni, 308 yenə sadələşdirirəm. 304 minus 1, 304 plus 1. Bölünsün 82 vuraq 10 kimi yazıram. Bərabərdir. Bax, buradan bərabər qoyun. Nə qaldı? 304 81-dir. 81-dən 1 çıxanda 80 vurulsun 82. Məxrəcə 82 vurulsun 10. 80-i də ona böləndə doğru cavab qaldı. 8. Hə, burada bir şey unutmuşam. Üzrü sayın. Burada plus 3 də var. Hər dəfə, yəni bu ifadənin üzərinə 3 gəlməli. Unutmuşam. Üstə gələk 3. Üstə gələk 3. Üstə gələk 3. 8-in üstünə 3 gələndə 11. Olsun.
29 nömrəli məsələ. İkisi bərabərdir. 3 minus 3, 3, 2 bərabər 3 minus 3, 3 oldu. Olarsa ifadənin qiymətini tapın. Buradan mən 2 minus 3 adda 3-ünün qiymətini tapsam, daha doğrusu x plus bir tərəfə keçirsəm, bərabər müsbət 3 olar. Onda mən bu ifadənin yerinə, mən bu ifadənin yerinə 3 yaza bilərəm. 3 vurulsun. Bu da bizə 2 minus 3-ün mötəzə kvadratını verir. Düzdür, bərabər. İndi bu ifadədən yenə x minus 3-ü tapsam, mənfi 3 altında 3 deməkdir. Mənfi 3 altında 3. 3 vurulsun, x minus 3-ün yerinə yazıram, mənfi 3 altında 3-ün kvadratı. Budan qalır, kvadratlar müsbət olur 3, 3-ü 3-ə vuranda 9. Doğru cavabımız oldu, 9. 31 nömrəli məsələ. Nədə, ifadənin qiymətini hesablayın. 3-ün 33-ün kvadratı minus 3-ün kvadratı. Bunu belə yaza bilərikmi? 33 minus 3. 33 plus 3 kimi. Bu da 30 vuraq 36 deməkdir. 30 vuraq 36 üstə gələk. 14 vuruş 30. Bölünsün. 55-dən 50 çıxaram. 55-dən 5 çıxaram. 50 vuraram. 55-dən 5 gələrəm. 60 bərabər. 30-u ortaq vuruq kimi çıxardığında nə qalır? 36 plus 14 qalır. 36-nın üzərinə 14 gələndə 40, 50 dər. Bölünsün. 50 vurusun 60. Bu 50-lər ixtisar getdi. 0-lar getdi. İxtisar getdi. Doğru cavab qaldı. 0 tam onda 5. 31 doğru cavab 0.5. 33 nömrəli məsələ. Deməli, sürəti belə bu şəkildə yaza bilərəm. 7.7-nin kvadratı minus 2.3-ün kvadratı. Bir də 7.7-nin kvadratı plus 2.3-ün kvadratı şəklində. Bölünsün. İndi bir dənə məxrəcə baxın. Məxrəcə bu da ayrıqda yazım. 15.4-ün kvadratı üstə gələk 4.6-ın kvadratı. 15.4 nə deməkdir? 7.7-i vuraq 2-nin mötəzə kvadratıdır. Üstə gələk 4.6, 2.3-ün vuraq 2-nin mötəzə kvadratıdır. Belə, belə yazdım. Bunu açsam, belə olacaq. Baxın, 7.7-ün kvadratı vuraq 2-nin kvadratı 4. Üstə gələk 2.3-ün kvadratı vuraq 2-nin kvadratı 4. Deməli, burada mən 4-ü çıxarsam mötəzə xaricinə nə qaldı? 7.7-nin kvadratı plus 2.3-ün kvadratı. Burada belə qaldı. Bərabərdir. Bunlar ixtisar getdi. 7.7-dən 2.3 çıxıram. Daha doğrusu, üzərinə gəlirəm əvvəlcə 10 edir toplayanda. Vurulsun. 7.7-dən 2.3 çıxanda 5.4 qalır. Bölünsün. 4. Bərabərdir. 54-ü 4-ə bölsək. 13.5. Doğru cavab 13.5. Bəli. Davam edək 35 nömrəli məsələ. İfadənin qiymətini tapın. A kvadratı plus B kvadratı bərabər 2-dirsə, onda bax, bu düstur bizə nəyi verir? Bu düstur bizə bunun hər tərəfindən görə kuba yüksəldək. Tutaq ki, bunun hər tərəfini kuba yüksəldək. A kvadratı plus B kvadratının kubu bərabər 2-nin kubu. Bunu açıram. Bunu bir hansı düsturdan açıram. A üstə gələk B-nin mötəzə kubu. A kubu üstə gələk B kubu üstə gələk 3AB vurulsun. A plus B ilə açıram. Bunu açanda A üstə 6 üstə gələk, B üstə 6 üstə gələk, 3A kvadratı B kvadratı vurulsun. A plus B, yəni A kvadratı plus B kvadratı. Bu ifadənin axı qiyməti 2-dir. Bərabər 8. 2-nin kubu 8. Onda nə alıram? A üstə 6 üstə gələk, B üstə 6 üstə gələk. 3-ü 2-yə vuranda 6A kvadratı B kvadratı bərabər 8. Elə bizim də bu ifadənin qiymətini soruşmurdumu? Soruşurdu, doğru cavab olur. 34, 8. Yox, 35-dir. 35, 8. 34 deyil. 35, doğru cavab 8. Davam edək, 38 nömrəli məsələ idi. Burada 36 nömrəli məsələdə bir dənə qeyd edeyim. 36 nömrəli məsələdə. A ədədi üçün birini yazacağım. Digərlərini bu qayda özünüz yazarsınız. A ədədi üçün uyğunluğu müəyyən edin. Uyğunluqları mən ümumiyyətlə yazmıram. Çünki mənə ən çox bu, belə deyim, miktilərə lazım olur bu izahlar. 2006 vurulsun, amma sizin üçün yazım 2008. Bərabər. Kök altında 2007-nin kvadratı 2007 vuraq 2007 deməkdir, elə deyilmi? Minus 2006, 2006 vuraq 2008. 2007-ni bu şəkildə yazaq. 2000, bax, 2007-ni bir dəfə 2006 ilə əvəz edəcəm. 2006 plus 1, bu bizə 2007 verir. Bir dəfə də 2008-dən əvəz edəcəm. 2008 minus 1, minus 2006 vurulsun 2008. İndi bunu vurub açıram. Bax, yalnız birini yazacaq. 2006 vurulsun 2008. Bir-birinə vurdum. Minus 2006 plus 2008 minus 1. Belə minus 2006 vurulsun 2008. Müsbət mənfilik bunlar getdi. Düzdür. Deməli, nə qaldı? 2008-dən 2006 çıxanda müsbət 2. Minus, burada 1 var, bərabərdir 1. Deməli, 1 doğru cavab olur. B variantı A bərabərdir 1 və A ən kiçik natural ədəddir.
Baxın, burada verilən ifadəni mütləq bax, bu ifadələrə gətirib əvəz etmək lazımdır ki, vurub açanda bir-birini islah apara bilsinlər deyə. İndi davam edək 38 nömrəli məsələ ilə. 38. Bərabərliyin x və y-nin istənilən qiymətində doğru olduğunu bilərək a plus 2b ifadəsinin qiymətini tapın. Bunu müxtəsər vurma düsturuna görə açın. x plus a üstəgələk y plus b vurulsun. Yəni a minus b, a plus b şəklində. x plus a minus y minus b bərabərdir. x plus y plus 1, x minus y minus 5. Belə, sadələşdirək. Bax, burada x plus y plus a plus b. x minus y plus a minus b yazıram. Bərabərdir. x plus y plus 1, x minus y minus 5. İndi baxın. Baxın, indi burada nə var? x plus y, x plus y. Deməli, buradakı a plus b nəyə bərabər olmalıdır? 1-ə. A plus b bərabərdir 1. x minus y, x minus y. Buradakı a minus b isə bərabər olmalıdır mənfi 5-ə. Mənfi 5. Tərəf-tərəfə toplasam, 2a bərabər mənfi 4, a bərabər mənfi 2. Gətirib birinizdə yerinə qoyuram. Mənfi 2 plus b bərabərdir 1. Buradan alıram b bərabər 3. Tapdıq. Bizdən nə soruşur? A üstə gələk 2b ifadəsinin qiymətini tapın. A, mənfi 2, üstə gələk 2-ni vururam 3-ə. 6. 6-dan 2 çıxıram 4. Doğru cavab olur. 4. Belə. 41 nömrəli məsələ. Elvin diaqramında a bərabərdir. Verilibdir çox hədlər və Elvin diaqramında hətta bəzi vuruqlar da verilmişdir. B plus C minus 2-də ifadəsinin qiymətini tələb olunur. Tapmaq tələb olunur. A-nı əvvəlcə, belə deyim, vuruqlarını ayıraq. Müxtəsər vurma düsturuna görə x minus 2, x plus 2. x minus 2, bu da oldu x plus 2. Daha sonra C-nin vuruqlarını ayırıram. x plus 3, x plus 1. Onda x plus 3 varsa, onda bura olacaq x plus 1. Çünki C-nin vuruqudur. İndi B-nin vuruğuna baxın. Bu B-nin vuruğu nə oldu? Bərabərdir. x plus 2, bax, bunlar hər biri B-yə aiddir. x minus 1, x plus 1 bərabərdir. x plus 2 vurulsun. Bu da bizə x kvadratın minus 1-i verir. Bunu da açsam, x kubu plus, minus 2 daha doğrusu. Plus 2x kvadratı. Minus 2, minus 2. Bax, belə olar. İndi bu ifadə, bax, bu ifadələr, baxın, bu ifadələr bir-birinə bərabər olmalı. Bu nəyə bərabərdir? Bax, buradan yazıram. x kubu üstə gələk. Bx kvadratı plus cx plus d-yə. Buradan x kubu b nəyə bərabərdir? B müsbət 2-yə bərabərdir. B bərabər müsbət 2. Burada qiymət. Elə birbaşa burada qiymətini yazacağım. Bu b-dir. B müsbət 2. Üstə gələk c. C-miz nəsədir bəs? Burada mənfi 1-dirsə, deməli C mənfi 1-dir. Minus 1. Minus 1. Minus 2 vuraq. D-miz də mənfi 2-dir. 1 plus 4 bərabərdir. Doğru cavab olur. 5. Bax, belə. Bax, buradan aldıq hamısını. C bərabər mənfi 1, D bərabər mənfi 2, B bərabərdir müsbət 2. Bax, belə. Davam edək. Sonuncu, 43-cü sual. A kvadrat plus B kvadrat bərabər 2 olarsa, eyni bayaqçı misal kimi. Deməli, bu ifadə. Nəyin kubudur? Bu ifadənin kubudur. Yəni, bu şəkildə açılışıdır. Hər tərəfin kuba yüksəldir. Bərabər 8. Bu düsturuna yüksəldir. Yenə yazacağım. A kubu. Kubu. A kubu üstə gələk. B kubu üstə gələk. 3A kvadratı B kvadratı vurulsun. A kvadrat plus B kvadratı. Belə. Elə misalın özünü yazdım. Olsun. A üstə 6 üstə gələk. A yazmalıydım əslində. Bax, belə olmalıdır. A üstə gələk. B-nin mötəzək kubu. A kubu üstə gələk, B kubu üstə gələk. 3AB vurulsun, A plus B şəklində açın. A üstə gələk, 6 üstə gələk, B üstə gələk, A üstə 6 üstə gələk, B üstə 6 üstə gələk. 3A kvadratı, B kvadratı vurulsun, A kvadratı üstə gələk, B kvadratı. Bərabər 8. Bu ifadə onsuz da bizə 2 verir. Bunu da yerinə 2 yazanda 6 olurmu bura? Oldu. Deməli, bu ifadə bərabər oldu 8-ə. İfadənin qiymətini tapmaq tələb olunur. 8 minus 1 bərabərdir. 7 doğru cavabdır. Və deyəsən, biri durur. 44 nömrəli sonuncu sualımız. Bu da sonuncu sualımız. İstənilən x üçün bu ifadə ödənirsə, p2-ni tapın. Gəlin bölək. X kubu üstə gələk. 7x minus 22. Bölürəm x minus 2-yə. X-i x kvadratına vurun ki, x kubu ala bilinsin. Əslində, bax, burada kubdur. Düzdür. Kubdan sonra nə gəlməlidir? Kvadrat gəlməlidir. Yəni, 0 vuraq x kvadratı. Görsünüz, əslində, yoxdur da, elə deyilmi? Üstə gələk, 7x minus 22. İndi bölün x minus 2-yə. Bu olsun x kvadratına vuraq. X kubu minus 2x kvadrat. Tərəf-tərəfə çıxanda, baxın, elə bir 0-dan çıxırıq.
Mənfi çıxış kvadratı. Mənfi mənfiyə vurulur, müsbət olur. Müsbət çıxış kvadratı plus 7x. Plus bunu çıxışə vururam ki, çıxış kvadratını ala bilim. Minus 4x. 7x-dən 4x çıxanda mənfi 4x çıxanda müsbət 11x minus 22. Plus 11-ə vururam. Minus 11x minus 22 0. İfadəni aldıq. Deməli bizim px çox hədlimiz x kvadratı plus 2x plus 11 imiş. Bizdə nə soruşur p2-ni? P2 bərabər 2-nin kvadratı 4 üstə gələk. 2-ni 4-ə vursam 8 plus 11 bərabərdir. Doğru cavab olar. Baxaq. Ha, burada bir balada üzülürsən. 2-ni 2-yə vuranda 4 üstə gələk 11. Bərabər 11-in 8, 19. Doğru cavab oldu. 19. Belə, bu qədər. Sağ olun.